Elmir Bey, təşəkkürümüzü bildiririk. Siz son olarak bir sual da vermek istedim. Yeni xəbərlə bağlı Fransanın Xarici İşlər Nazirliyindən bir açıklama gelip ve elə bu səhər saatlerinde bildirilir ki, mütləq biz Rusiyaya karşı 6-cı sanksiya paketinin tətbiqini sürətləndirməliyik. Çünki bundan öncə də 5 sanksiya paketinin təsirlərini görmüşü nəticələri əldə olunub. 6-cı sanksiya paketinin xüsusilə də neftlə bağlı nəzər alsaq ki, bu qadağaları nəzərdə tutur, niyə gecikir və sizin fikrinizcə tətbiqindən sonra nələr dəyişəcək? Əslində, mən düşünürəm ki, 6-cı sanksiya paketinin hələlik Avropa ölkələrinin bir çoxu getməyəcək. Çünki bir çox dövlətlər artıq açıqlamalarında da verdilər ki, neft və qaza olan tələbatını kəsməklə Rusiyadan belə deyir, neft və qazın idxalını dayandırmaqla artıq öz təhlükələrini ortaya qoymuş olurlar. Yəni öz ölkələrində neft və qaza olan tələbatı bir növ təhlükəyə soxmuş olurlar və bundan dolayı artıq ölkələr ehtiyat edirlər bu sanksiyalara getməyə. Amma təbii ki bunu dəstəkləyən ölkələr də mövcuddur. Təbii bu gedişat yenə də Avropa ölkələri arasındakı siyasi anlaşmalardan doğacaq. Mən düşünürəm əgər bu sanksiya paketi ortaya çıxarsa, Rusiya artıq alternativ yollarını, neft və qaz məhsullarını satma meyilli olacaq. Yəni bu tək özü birbaşa deyil, üçüncü ölkələr vasitəsilə dünya bazarına çıxmağı təmin edəcək.